Gürcüstanın ictimai xadimlərindən ibarət qrupu Gəncəyə səfər edib. Səfər çərçivəsində heyət əvvəlcə Ermənistanın raket hücumuna məruz qalan yerləri ziyarət edib. Erməni terror nəticəsində dağıdılmış evlərlə tanış olan qonaqlar burada şəhid olan sakinlərin xatirəsini yad edib ruhlarına dualar oxuyublar. Dördüncü gündür ki Azərbaycandayıq. Biz Gürcüstandan gələn hər bir mədəniyyət işçisi üçün bura gəlib çıxış etmək böyük qürurdur. Bugün biz Gəncə Dövlət Dram Teatrında yerli incəsənət xadimlərinin gözəl ifalarına şahid olduq və özümüz onlarla birgə çıxış etdik. Mən raket düşən yerlərdə gördüklərimdən dəhşətə gəldim. Azərbaycan xalqına sülh, barış arzu edirəm. Qoy bir də belə şeylər baş verməsin. Qələbə parkında gördüklərim hər bir normal insan kimi mənə də çox pis təsir etdi. Bu dinindən, milliyyətindən asılı olmayaraq hər bir insana belə təsir edər və mən də göz yaşlarımı saxlaya bilmədim. Ümid edirəm ki, dünyada elə bir sülh yaranacaq ki, insanlar belə şeyləri nəinki görməyəcək, heç kitabda da oxumayacaqlar.